Amerikan Devlet Katibi Antony Blinken'in Ermenistan Başnaziri Nikol Paşinyan'la görüşünden sonra Blinken Twitter hesabında görüş barədə bunlar yazdı. Stat. New York'ta BMT Baş Asambleyasında Ermənistanın Başnaziri Nikol Paşinyan'la yaxşı görüş keçirdi. Ermənistanın təhlükəsizliyini müzakirə etdi. Tərəfləri sülh prosesi ilə məşğul olmağa çağırmağa davam edirik. Belə ki, münaqişənin hərbi həlli ola bilməz. Məsələnin hərbi yolu ilə həlli qəbul edilməzdir. Statın sonu. Maraqlıdır. Bir halda ki, Amerika hərbi yolunu qəbul etmir. O zaman niyə Paşinyanın götürdüyü öhdəlikləri yerinə yetirməyi tələb etmir? Halbuki artıq 2 ildir ki, Paşinyan bilərəkdən üzərinə götürdüyü öhdəlikləri həyata keçirməkdən imtinə edir və müxtəlif vasitələrlə bununla yayınır. Amerika Birləşmiş Ştatları 10 noyabr razılaşmasını Rusiya təklif edir deyə ona yaxın durmur. Bu, hardasa başa düşüləndi. Bəs Brüsseldəki razılaşmalara niyə yaxın durmur? Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı xəbərlə bölüşən politolog Elşən Manafov hesab edir ki, Amerikanın mövcud problemin həlli məqsədi ilə irəli sürdüyü təkliflər onun bölgə ilə bağlı geosiyasi maraqlarından irəli gəlir. Eyni zamanda dolayısı yolla olsa da Azərbaycanın suverenliyini təhdid edir. Azərbaycanın dövlət başçısının ATƏT Minsk qrupunun fəaliyyətinin bərpa olunmasının yol verilməzliyi ilə bağlı açıqlamaların fonunda Amerika nümayişkarənə şəkildə bu institutda özünün yeni həmsədrini təyin edir və məhz bu institutun vasitəçiliyi ilə Qarabağın gələcək müqəddəratının müəyyən edilməsi ilə bağlı danışıqların bərpa edilməsi mövqeyinə çıxış edir. Bu mövqe isə Ermənistan iqtidarının mövqeyi ilə üst-üstə düşür və Azərbaycanın daxili işinə bilavasitə müdaxilədir. Amerikadan fərqli olaraq Rusiya isə Qarabağı Azərbaycanın tərkib hissəsi olaraq tanıyır və Minsk formatının bərpa edilməsinə ciddi ehtiyac görmür. Bu isə daha çox rəsmi başını qani edən mövqedir. Amerika nəqliyyat kommunikasiya xətlərinin açılması ilə bağlı Moskva razılaşmasında əksini tapmış məsələlərə münasibətdə də rəsmi başını qani etməyən mövqe sərgiləyir. Hətta qəribədir ki, onun Zəngəzur dəhlisinin perspektiv müqəddəratı ilə bağlı məsələyə mövqeyi rəsmi İrəvanın mövqeyi ilə üst-üstə düşür. Bu dəhlizin açılması isə təkcə bizim və Türkiyənin deyil, hətta Çinin maraq dairəsində olan məsələdir. Məhz buna görədir ki, Şanxay Əməkdaşlıq Təşkilatının Səmərqənddə keçirilən iclasında Azərbaycan Prezidenti Çin rəhbəri Xi Jinping tərəfindən qəbul olundu. Deməli, münaqişə və onun yeni geosiyasi reallıqları yeni dünya nizamı ilə bağlı qarşı-qarşıya duran tərəflərin maraq dairəsində olan məsələdir. Tərəflərin mövqeylərində olan qarşı durmalar da yeni dünya nizamı ilə bağlı məlum layihələrə fərqli yanaşmalardan irəli gəlir.